Ailəsinin 500-ünü amansızlıqla öldürməkdə ittiham olunan Əhməd Əhmədovun cinayət işi üzrə məhkəmə araşdırması gedir. Bakı Cinayətlər Məhkəməsinin bugün keçirilməli olan prosesi baş tutmayıb. Sədrlik edən hakim Səbinə Məmmədzadə bunun səbəbini təqsirləndirilən şəxsin məhkəmədə iştirakını təmin etmək üçün göndərilən bildirişin ünvana geç çatması ilə əlaqələndirib. İşə baxan hakimlər məzuniyyətə getdikləri üçün proses sentyabrın 10-una kimi təxirə salınıb. İlk baxış iclasında prokurorluğun göndərdiyi qərar elan edilib. Qərarda yazılıb ki, təqsirləndirilən şəxsin hadisəni anlaqsız vəziyyətdə törətməsi həkim rəyləri ilə öz təsdiqini tapıb. Bu səbəbdən o cəzadan azad edilərək ixtisaslaşmış müalicə müəssisəsinə köçürülməlidir. Əhməd özü də anlaqsız vəziyyətdə cinayət törətdiyini boyun alıb və ifadə vermək istəməyib. Bugünkü iclasda təqsirləndirilən şəxsin həbsindən bir neçə gün sonra müstəntiqə verdiyi ifadəsini elan etməli idi. Qeyd edək ki, ilin ən dəhşətli cinayəti bu ilin fevralında baş verib. 25 yaşlı Əhməd valideynlərini, 9 yaşlı qardaşını, bacısını və onun az yaşlı qızını xüsusi amansızlıqla öldürməkdə ittiham olunur. Orxan Rasifoğlu, Məhkəmə Xəbərləri.